olub? Niyə elə baxırsınız? Birinci dəfədir məni görürsünüz. Sizsin! Nadir, imkan ver. Nadir, sən canını eləmə. Qurban olun. Az da qurban olun, hə? Nə qurban olun? Sən bunun bir vidda fasonuna baxla. Görmürsən sən? Ha, bu yiyəsizdir bu. Ha, bu evdən çıxanda görənlər deyir, çıxır bunu valideynlərinin başına. Bunun yiyələri yoxdur. Sən də qoruyursan bunu. Sən mənə imkan ver, Nadir. Mən onu qoruyub eləmirəm. Sən niyə belə eləyirsən? Özün vurasan deyə belə danışırdın bayaqdan. Sən bizə niyə deməyib getmirsən, hə? Sən fikirləşmirsən ki, mən nigaranlıqdan ölürəm? Ölərsən, deyib getsən. Dünənə qədər dilin çıxmırdı. Dirildin indi. Dirildim. Başım qarışıq idi. Rəfiqələrimlə bir yerdə idim, başa düşdün? Mən nə vaxta qədər evdə oturub fikir çəkməliyəm, hə? Çıxdım bayıra, dedim, güldüm, biraz ürəyim açıldı. Sonra? Sən heç fikir çəkənə oxşamırsan. Fikir çəksən, düş aşağı, burada bir iş gör, başın qarşısında. Bütün günü girmirsən sən o telefona ye. Sizə nə? Hə? Bax sizə nə? Öz işimdir, özüm bilərəm. Siz mənim işimə qarışmayın. Bunun danışığına bax, hə? Az it balası, nə ağzına əyə danışırsan, hə? Bunun geyimdir, hə? Sən yiyəsizsən, hə? Az... Az bu vidda fasonda, gecə-gecə harda itin azıb sənin? Ərin türmədən deyə elə bilirsən, istədiyi də eləyə bilərsən. Az sən ölməsən, sənin ayaqlarını sındıraram. İt balası it. Ayda ildə bir dəfə bayıra çıxmışdım. Başa düşdünüz? Ayda ildə bir dəfə, onu da burnundan gətirdiniz. Dünya dağıldı, nə olub, qızlarla çıxmışdın bayıra da? Nə var burada, nə var? Az Allah o qızları öldürməsin, elə yazıqdılar. Getmişdin, cəhənnəmə getmişdin. Sən girib xəbər verərdin də, telefon nədən ötürü də, hə? Niyə demirsən? Biz səndən ötürü nəyi? Ölərsən, xəbər versən. Xəbər vermədim, əcəb elədim. Mənim 30 yaşım var, mən uşaq deyiləm. Nə vaxta kimi mən sizdən icazə almalıyam, hə? Nə vaxta kimi? Vəzif qızı sənim... Mənim üstümə əl qaldırma, başa düşürsünüz. Sizin haqqınız yoxdur. Axırda sizin əlinizdən özümü öldürəcəm, Allahın dostu. Ondan sonra hamınız rahat nəfəs alacaqsınız. Cəhənnəmə! Nə qələt edirsən elə? Bu da təzə çıxıbdı. Bir şey olmamış, ölümlə qorxudular bizi. Küçük! Gez gəlməyə bəsdir hələ, möcətləşir bizimlə. Onun axı necə olacaq, vay Nadir? Mən nə bilim necə olacaqdır. Heç yaxşı olmayacaq Xalidə. Mən indi bildim ki, Murad niyə bundan ayrılmaq istəyirdi. Ha, belə qızdan kim yaşayar, hə? Elə buna nə oldu, o evdə oldu da. Allah axırın xeyir eləsin, nə bilməyin. Heç xeyir oxşamır. Məni öldürməsəz əl çəkməyəcəksiniz.